Raynada tutularaq Azərbaycanə gətirilən Məksud Mahmudovun cinayət işi üzrə məhkəmə iclasında zərər çəkmişlər ifadə veriblər. Bakı Ağır Cinayətlər Məhkəməsinin hakimi Faiq Qəniyevin sədrliyi ilə keçirilən prosesdə zərər çəkmiş şəxsinin də dindirilən İlham Kərimov bildirib ki, "Uzun illər dövlət gömrü komitəsində işləyir. O deyib ki, Mahmudov 57 min manat verəcəyimi deyərək ondan 32 ədəd qızıl düyü" səkkə alış-verişi ilə qədərində bulunma nə də sikkələri geri qaytarmağın. Mahmudov isə zərərcək mişin dedikləri ilə razılaşmayaraq söyləyir ki, həmin qızıl sikkələri əvvəl verdiyi dirliyan tapanca ilə əvəz edib. Həmin vaxt İlhamı 28 min manat dəyərində tapanca birdir. Kərimov isə həmin söhbətdə bu məsələyə aidiyyət olmadığını bildirib. Daha sonra zərərcək hissəsində Mezahir Ağayev dindirilib. Bu qızıl alış-verişi ilə məşhur olan şirkətdə işlədiyini vurğulayıb. Zərər çəkmişin sözlərinə görə Mahmudovun ona 100 min manat borcu var. Növbəti proses fevralın 21-inə təyin elan olunub. Qeyd edək ki, Cinayət Məcəlləsinin 178.3.2-ci dəradudlu küllü miqdarda ziyan vurmaqla törətdikdə maddəsi ilə Daxili İşlər Nazirliyi tərəfindən beynalaxaq axtarışa verilmiş Mahmudov Məksud Sultan oğlu 2021-ci ilin iyul ayında Ukraina ərazisində tutulub. O, sentyabrın 18-də Ukraynadan Azərbaycana gətirilərək istintaqa təhvil verilmədi. İstintaq dövründə onun dairəsində xüsusi dəyəri olan əşyaları talamanma maddəsi ilə ittiham irəli sürülür. İş üzrə 90 nəfər zərər çəkmişdir. Zərər çəkmişlərdən ikisi Müəyyən Afət Fərmandıcı və Vasif Məhərməndidir. Bəyəndinizsə səhifəmizi abunə olmağı unutmayın.